Uyğurlarının vətənge beriş oyları və yolları. 7 ayının 21-ci günü Xitaydaki TikTok arqalıq bir sinç tarqalğan bulup, Hollandiyada yaşaydığan bir Uyğur ayalının vətəndən ayrılıp 17 yıldan keyin vətənge barğanlıqı və uruq tuqqallar bilən aeroportu körüşkənliki qısqıç sözlengen. Sinçitki görünüşlər və kirişdirilgən Uyğurcu muzika dəmallıqı adamının yürgü digidğan bulup, vətənge bolğan ottak seyğinişini aram besip duruatkan her bir Uyğurunun kalbini titirtip, birden dil xilm xil oylara silivitalaydı. Bu görünüş dəl Pakistan ölümalarının Xitayının təklifi bilen Ürümçü ve Qashqarlarını ziyaret kılışıdan kiyinla ve Xitay hükümetinin sahib xallıqı da Ürümçüde ötküzülgən, Xalqara internet alaqı muhakim yığınıdı bəzi çətəlik şəxslərinin Xitayğı maslaşıp, Uyğur vətindeki muqum ve güllengen saxtı vəziyyətini təşkil qılıvatqan bir çağda oturğa çıxdı. Çet ellerde yaşayatkan mınlıgan, 10 mınlıgan Uyğurlar öz ailesidikler bilen Allah'ı kılışkımı hadir bulalmayatkan. Ata-anlarını ölük tiriklikinin bilelmayatkan. Neçi milyon Uyğur ilhem Xitay ceza lagırlarda türmelerde solunup yatkan. Kul, işçi bulup Xitay zavutlarda işlavatkan bir mezgilde, xuddi hiç bulmağan dek, vətenge tukkan yoxlap bargan ve uruq tukkallar tarafından karşı ilingan aşu ayalının görünüşleri nahayt tızla İctimai taratqılarda yeyilib, Uyğurlar arasında küşlük hulu-hulu payda qıldı. Vətəngi berişini, kindik qını tökülgən topraqlarını qucaqlaşını həmmi Uyğur xalaydı. Vətəngi beriş hər bir Uyğurunun dəxli təruzsuz həq hüquqi və ərkilliki. Əbsus ki, İraqlıqlar, Afganistanlıqlar, hətta Suriyəliklər, hətta Pələstəliklər öz vətəniqə ərkin berib kiləlaydı. Amma Uyğurlar hayat durub öz vətəniqə baralmaydı. Xitay işğaliyetindeki vətinige beriş çet ellerde yaşayatkan Uyğurlarga ötken 6-7 yılda teximi mümkinsiz bir işğa ilinip kaldı. Bunu xaq anlısı mişenmeydu. Amma Xitay özü xalıqan vaqtta atalmış etellik mütəxəssislər və ziyaretçilerini Şərq Türkistan'a təklif qilib, Uyğurlarının davasını və Xitayının Uyğurlar üstüdün yürgüz vatkan irqi qırğınçılıq haqqıdaki əyibləşlərini yalğanğa çıxarmaqçı bolu vatıdı. Hollandiyalik Uyğur ayalının vətənge barğanlıq sençisini ən dəsləb ortaqlaşqan və inkas bildirgənlər Hollandiyada yaşaydıqan lager şahidi Ömer Bik Ali bilən Amerikada yaşaydıqan lager şahidi Zümrət Davudlar bulub, muşundaq bir peytə heç bulmağandak vətənge barğan və bu videonu tarqatqan şəxski bolğan küşlük narazılıqlarını və qəzəb nəpirtini ifadiləgən. Ömer Bik Ali, biz 5 yıldın beri Xitay basqonçılır bilən keçini gündüz qoğulab kürəş qılıb, Xan zar yığılab Xitayının qırğınçılığı, lagırlar, Xitayının adamlarımızdan orqanlarını suğur verişi qatarlıq cinayetlerini xalqaraq başqılımız dəb düm etib, düm qopup yürsək, bugün Hollandiyadan 10 neç ailə ürümçük dəsəb buldu. Acayip içindim. Dəb yazğan bolsa, Zümrət Davud, bizim uşundaq yalğan çıxılsanlar bulamda, Xitay hazır bizni xalqarağa, Uyğurlar erken nəgi bar məndis barıdu, kilimendis kilidu dəb, Kısmen sendek şəxsiyetçi insanların örnek kılıp, bizim dünyaya yolğan çıkılıp görsetmekçi. Acaba senler Xitay tarafıma dəb yazgan. Muhacirettiki bir kısım Uyğurlar bu qeddim tarqalgan videonu planlanğan təşviqat dəb qarğan. Bir kısım Uyğurlar muşunun qoxşaş hiç bulmağandak vətəngi baralğanlar xain, casus dəb qarğan. Amerikadaki bir Uyğurnun qandaqlı bulmusun vətəngi baralabdu. Vətənin tüpürqini pürüyülüb, sağ-salamət qaytıp giləz məyləməs mü? Vətən Uyğurunun tüpürqi digən mənədik inkasıqa nurğun kişilər haqarət bilən inkas qaytırğan. Amerikadaki Məhmət Əmin doktor bu iş qıqarda, bu yerdə ən mühim bolğan bir nokta, onlar özür səzgən ya ki səzmigən alda Xitay hökumətik yaxşı təşviqat qılıb beribdü, ya ki hökumətdən yaxşı təşviqat material bolub beribdü. Məyli insanlarının kiyinişi, ruhi keyfiyyəti və başqa cəhətdə İrqi qırğınçılıqını inkar qılğan bir puraq var. Hazır ictimai taratqılarda vətəngi biriş məsəlisini çör deyən talaş tartışlar başlanıbdı. Bu talaş tartışda ən çox ziyan tartılğanlar Uyğurlar. Payda aladığan Xitay hökuməti buludu. Vətəndə buluvatqan işlardın xəvir bar hər bir adamının bundaq işlarını bundaq dağ-doğuluq elan qılıb getişi onca normal əməz. Şun bunu hökumətinin orulaşdırışıdaki təşviqatının bir qısmı edəb oylaşqı buludu. Hollandiyada uzun yaşayan bir adamın bu işini bundaq dağdoğuluk kılganda başkalarının özü karta kandaq karışlarda bolduğalıqın təsavvur kılalması mümkün emez.
Şundaq turuqluq jimjit berip kelishni orniga bundaq dağduğa qilish ularning tanlishi emas. Aksincha hukumatning ularga qo'ygan talabi bo'lishi mumkin deb inkas yozgan. 7-oyning o'tirlari Instagramda men qozoq ismli bir aylanning Xitoycha xatlik uchur tarqalgan bo'lib, uchurda mundaq deyilgan. Yaqindan buyon Qozog'iston Xitoy fuqarolariga 14 kunlik vizasiz kirish siyosatini yo'lga qo'ydi. Xitoyda yashaydigan oz bo'lmagan qozoqlar bu siyosatdan foydalanib tuqqan yo'qlash uchun Qozog'istonga keldi. Tuqqanlarni kutib olg'il chiqqan vaqtlarda u tarafdan kelganlardan ba'zi gap-so'zlarni angladik. Chegirdan Qozog'iston kelishdan burun qozoqlar pasportdan boshqa yana 3 xil ruxsatnoma bejirish kerak bo'lib, ular saqchixona, ahollar komiteti va xizmat o'rnining ijozatnomalari ekan. Faqat mushu ruxsatnomalarni bejiralganlar chet elga chiqa oladi ekan. Shundaqla qaytib kelishga va'da qilgan vaqt ichida qaytib doklad qilish kerak ekan. Bir oylik arayoldan faqat bir tarafla chiqa oladi ekan. Yana bir taraf qilish kerak ekan. Uyda cho'ng bo'lib qolgan ballar bor ba'zi oilalarga er ayol ishkaylarning billa chiqishiga ruxsat qildi ekan. Ammo ballari uyda qilish kerak ekan. Bu qoida hozir chet elga chiqqanlarga emas, balki Xinjiangdan chiqib Xitoyning ichki o'lkalariga bordiganlar uchunmi o'xshash bo'lib, bir oildan cho'qim oz deganda bir odam ularga kepil bo'lib uyda qilish kerak ekan. Xinjiangdagi har qaysi joylarda qisman farqlar bo'lsa-mu, ammo cho'ng jihatdan asosan o'xshash bo'lib, pasport bejirish uchun kepillikka 7 odam, chet elga chiqadiganlarga kepillikka 7 odam bo'lish kerak ekan. Yuqoridagi Qozog'istonlik kishining uchurdan Sharq Turkistondan chet elga chiqayotgan va chet ellardan vatanga tuqqan yo'qlashga berayotgan ishlarning oldi keyinini faraz qilishga bo'ladi. Hozir va bundan keyin chet ellarga chiqish ishlari Xitoyning talablari bo'yicha mushundoq davomlashishi va texnika ko'payishi mumkin. Uyg'urlarning vatanga berish ehtiyoji bor. Xitoy uyg'urlarning bu ehtiyojidan foydalanib, o'zi xohlagan bir qism uyg'urlarga viza berib, o'zining qilmishlarini xalqaro jamiyatdan yashirish ehtiyoji bor. Ishlar mana mushundoq shaklda davom qiladi. Vatanda 1-2 yilning oldirki vaqtlarga qadar mavjud bo'lgan qatmuqat tekshirish punktlari, qadamda bir uchraydigan soqchi mashinalari, sim to'saq, jiddiy holatlar hozir ko'rinmaydigan bo'lib, u yerdagi bismlarni ko'z bilan ko'rgil bo'lmaydigan. Tutishlar yanil davom qilayotgan bo'lsa-mu, shakli o'zgargan bo'lib, kishilar burunqidek uylardan yoki ahollar komitlaridan tutilmaydigan. Balki har bir odamning telefoni qachlangan soqchi applar tarqatgan uchruq asosan belgilangan joyga o'z oyog'i bilan berishga majbur bo'ladi ekan. Vatanga berish uyg'urlarning haq-huquqi. Ammo uyg'urlar bundaq bechora holatda Xitoyning alpozi qarab muhtoj holatda emas, balki xohlagan vaqtda erkin bora olish kerak. Buning uchun hamma birlashib haq-huquqlarimiz uchun kurash qilishimiz kerak. Vatanga borganlarning ishi bexatarlik masalasi emas, balki vijdon masalasi. Albatta, vatanga borganlarning yoki chat elga tuqqan yo'qlab chiqqanlarning hammasi Xitoyga xizmat qilganlar emas. Ba'zilar hatto vatanga hech to'salg'usiz berib kelishi mumkin. Ammo Xitoy uchun hech qanday xizmat qilmagan bir uyg'urning vatanga berishining o'zi la Xitoyning uyg'urlarga qarshi tashviqot uchun to'p qo'shqanlik bo'ldi.